Salam izləyicilər. Bugünkü videoda biz 3 ədədin əbovun tapılmasına baxacağıq. Digər videoda biz 2 ədədin əbovunun tapılmasına baxmışıq. İstəsəniz oraya keçid edib izləyə bilərsiniz. Əbov ümumiyyətlə nədir? Ən böyük ortaq bölən. Tərifə burada yazıldığı kimi A və B natural ədədlərinin hər ikisinin bölündüyü ən böyük natural ədədə A və B-nin əbovu deyilir. İndi isə keçək misalları həlləlməyə. 3 ədədin əbubunun tapılması prinsip olarak eynidir. Ya, verilən ilk önce sadə vuruqlarına ayırmalıyıq. Sadə vuruqlarına ayırırıq. 36 cüt ədəddir. 36 bölünür 2-yə. 18 bölünür 2-yə. 9 bölünür 3 3 bölünür 3-yə. Ye, Yerdə qalır 1. 48 48 cüt ədəddir. Bölünür 2-yə. 24 bölünür 2-yə. 12 bölünür 2-yə. 6 bölünür 2-yə. 3 bölünür 3-yə. Ye, Yerdə qalır 1. Yenə 24 eyni ilə 24 bölünür 2-yə 12, 12 bölünür 2-yə 6, 6 bölünür 2-yə 3 bölünür 3-ə, yerdə qalır 1. Yenə də deyirəm, eyni prinsipdir. Vuruqlarına ayırdıqdan sonra ortaq vuruqlar tapırıq. Yəni hər üçündə olan vuruqları tapmalıyıq. Hər üçündə nə var? Fikir verin burda. 2 burada da var, burada da var, burada da var. 2-ni yazırıq kənara baxırıq. Yenə də 2 həm burada var, həm burada var, həm burada var. Daha bir 2-ni yazırıq kənara. Və fikir veririki 3 həm burada var, həm burada var, həm də burada var üçünü də yazırıq kənara. Artıq ortaq vuruqları tapdıq. Başqa bir ortaq vuruq yoxdur. 2 vuruclu 2 vuruclu 3 üç. bərabərdir nəcə 12-yə. Deməli 12 nədir? 36, 48, 24-ün ƏBOB-udur. Yəni bu o deməkdir ki, həm 36, həm 48, həm 24 12-yə bölünür. Yəni ki 36 bölünsün 12 bizə nə verir? 3. 48 bölünsün 12 bizə nə verir? 4. 24 bölünsün 12 bizə nə verir? 2. Və görürsünüz ki, hamsı, yəni verilən 3 ədədin 3-ü də 12-yə rahatlıqla bölünür və Əbubu biz belə tapmış olduq. İndi isə keçək digər misallara. Mən təklif edərdim ki, videonu burada pauza eləyəsiniz, dayandırıb bu misalları özünüz həlləsməyə çalışın. Həll etdikdən sonra videoya geri qayıdıb izahatına baxa bilərsiniz, həll proseduruna baxa bilərsiniz və belə daha çox şey öyrənmiş olacaqsınız. İndi isə davam edək. 16 28 42. Hər birinin sadə vuruqlarına ayıracağıq. 16 bölünsün 2-yə 8, bonusun 2-yə 4, bonusun 2-yə 2, 2 bonusun 2-yə 1. Testə silirəm. -test 28 bölünsün 2-yə 14, bonusun 2-yə 7. 7 öz sadə ədəddir, özünə bölünür 1. 42-yə keçirik. 42 bölünsün 2-yə 21. 21 bölünür 3-ə 7, 7 yenə də özünə bölünür. 1. Ortak ədədləri tapırıq. Ortak vuruqları. Ortak vuruqlar hansılardır burada? Fikir verin. 2. Həm burada var, həm burada var, həm burada var. Baxırıq görək, bitini yazırıq kənara, unutmayaq deyə 2-ni yazdıq kənara. Baxırıq, başqa bir orta vuruq varmı? Xeyr, yoxdur. Ona görə də 2 aldığımız cavab 2-dir. 16-nın, 28-in, 42-nin əbubu 2-dir. Yani ki 16, 28, 42 her 3 verilen ədəd 2'ye bölünür. İndi isə keçirik 3 misala. 75'i ayırarak sadə vuruqlarına. 75 bölünür 3'e. 25. 25 bölünür 5'e. 5. 5 bölünür 5'e 1. Keçirik 100'e. 100 bölünür 2'ye. 50. 50 bölünür 2'ye. 25. 25 25 bölünür 5-ə e, 5, 5 bölünür 5-ə e, 1. 125-ə keçirik. E 125 bölünür 5-ə e, 25. 25 bölünür 5-ə e, 5. 5 də bölünür 5-ə e, özünə 1 alaraq. Ortak vuruqları seçirik. Ortak vuruqlar hansılardır? Fikir verin. 5 həm burada var, həm bunda var, həm bunda var. 5-i yazırıq kənara. Digər ortak vuruq hansıdır? Daha bir 5. Həm burada var, həm burada var, həm burada var. 5 vurulsun 5. Çünki artıq başqa bir ortaq vuruq yoxdur. Ona görə də nələr qaldı bizdə burada? 5 vurulsun 5, 25. Əb onu tapmış olduq. İndi isə keçirik sonuncu misala. 136 yenə də sadə vuruqlarına ayırırıq. 136 cüt ədəddir, 2-yə bölünür. Bizə verir 68. 68 2-yə bölünür. 34. 34 2-yə bölünür. 17. 17 nədir? 17 özü sadə ədəddir. Ona görə də özünə bölünür. 1. 140, 140 cüt ədəddir. 2-yə bölürük. 70. 70 bölünür 2-yə. 35. 35 bölünür. Nəçə bölünür? 5-ə bölünür. 7 qalır bizdə. 7 nədir? 7 özü sadə ədəddir. 7 bölünsün 7, 1 verir bizə. İndi isə 124-ə keçirik. 24 cüt ədəddir. Yenə 2-yə bölürük. 2-yə böləndə 62. 62 bölünür 2-yə. 31. 31 nədir? 31 özü sadə ədəddir. Ona görə də özünə bölünür. 31 bölünsün 31, 31 1 verir bizə. Və burada ortaq vuruqları tapırıq. Hansılar da ortaq vuruqlar? 2. Həm burada var, həm burada var, həm burada var. 2-ni yazırıq kənara. Digər 2. Həm bunda var, həm bunda var, həm bunda var. 2 vurulsun 2. Başqa ortaq vuruğumuz varmı burada? Xeyr. 2 vurulsun 2 aldıq 4. 4 nədir? Bu 3 ədədin 136-nın, 140, 124-ün ƏBO-budur. Videonu bəyəndinizsə like atıb kanala abunə olmağı unutmayın.